Paytaxta sürücülər yanacaqdan çox parklamaya pul ödəyür desək uğurlu bənzətmə olar. Paytaxtın həllini tapa bilməyən parklama problemindən danışacağıq. Yeraltı dayanacaqlarda konkret tariflər olmadığından hərə bir qiymət təyin edilib. Bəs bu problem necə nizamlana bilər? Problemin həlli bəllidirsə niyə həllini tapmır? Əməkdaşlarımız bunu öyrənməyə çalışıb. Qanunsuz parklanmalar ləğv olunur, amma qanuniyyə və nəzarətin olduğu dayanacaqlar yaradılmır. Parking qiymətlərini hər sahibkar özü təyin edir. Bu isə sürücülərin haqlı narazılığına səbəb olur. Məsələn, Bəkir Çobanzadə küçəsində yerləşən bu parkinqdə avtomobili 1 saatlıq da saxlasan 2 manat ödəməlisən, 1 günlükdə. Nəzarətçi Kərimxan Babayev deyir ki, ərazidə giriş sıxışı qayda anlaşlaqı olmuşlamadığından belə qiymət müəyyən edilib. Avtonəqliyyat vasitələri gəlirlər bura ya taksi ilə, ya başqa bir nəqliyyat vasitəsi ilə gəlirlər. Onlar maşını burada uzun müddət saxlayırsa, onlar ödəniş edirlər. Əgər taksi ilə gəlirsə, müştərilər düşürdüb qayıdırsa geri, onlardan heç vaxt pul götürülmür. Əməmiyyətdə bizdə burda avtotanacaqda ilk 15 dəqiqəsi pul hesablanmır, pulsuzdur. Sotqalıq 2 məddə hesablanır. Daimi saxlayan adamlar üçün aylıq 50 manatdır. Müşahidələrimiz göstərdi ki, paytaxtda fəaliyyət göstərən digər özəl yeraltı parklama yerlərində də vəziyyət eynidir. Sürücülər isə konkret qiymətin müəyyənləşdirilməsinin tərəfdarıdır. Elə yerlər var ki, 1 saatda saxladın 2 manat alırsan, 5 saat saxladın də kimidir. Təbii ki, insafsızlıqdır. Əlbəttə, düzgün deyil də, yəni heç olmasa saxlanma müddəti nəzərə alınmalı idi. Cəmaat parkinqlərində park eləsə daha yaxşı olar. Yəni küçədə saxlayanda istərsəməz qanuna uyğunsuzluq var, da küçə daralır. Hüquqşünas Əlhəd Hüseynov deyir ki, hazırda yer altında dayanacaqlarla bağlı konkret tarif yoxdur. Qiymətləri sahibkar özü müəyyən edir. Daha çox pul qazanmaq istəyi qapalı parklama yerlərinin əsl təyinatını arxa plana atır. Qapalı parklama yerlərinin özü xüsusən də şəhərin periferiyalarında əsas təyinatı ondan ibarətdir ki, ümmədən istifadə parklama xidmətləri göstərilsin, küçələrdə, açıq yerlərdə parklanan avtomobillərin sayı az olsun və bununla da həm yol nəqliyyat infrastrukturu çox yüklənməsin, həm də insanlar ehtiyac olanda parklama yerlərindən istifadə edə biləsin. Əl çatən qiymət olmalıdır ki, orta statistik fərd avtomobil sahibi sahibi bundan məmnuniyyətlə istifadə edə bilsin. Bakı Nəqliyyat Agentliyi də eyni cavabı verdi. Tarifləri dayanacaq sahibləri müəyyənləşdirir. Görünən odur ki, bu sahəyə konkret nəzarət oluna qədər sürücülər mövcud durumdan əziyyət çəkəcək. Əhməd Məmmədov, Sənan Kərimli, ATV xəbər.